Müdafiə Nazirliyi və Səbahalı rayon icra hakimiyyətinin birgə layihəsi olan hərbi təmayüllü yay düşərgələrinin bağlanış mərasimi olub. Səbahalı rayonundan olan 70-dən çox gənc məktəbli Qusardakı hərbi hissədə 2 həftə müddətində hərbi biliklərə yiyələniblər. Aytəkin Axasının reportajı bu barədədir. Müdafiə Nazirliyinin Qusardakı hərbi hissəsində 2 həftədir fəaliyyət göstərən hərbi təmayüllü yay düşərgəsinin bağlanış mərasimində səbailli yeniyetmələr düşərgədə hərbi biliklərə yiyələnmələrini əyani olaraq nümayiş etdirdilər. İştirakçılar müharibə şəraitində belə düşərgələrin tez-tez təşkil olunmasının vacibliyini qeyd etdilər. Müdafiə Nazirliyinin bu layihəyə qatılması və belə bir tədbirin keçirilməsi gələcəkdə bu layihənin davamlı olması haqqında verilən qərar əlbəttə ki, bizi çox sevindirir. Və gələn illərdə biz bu layihədə artıq uşaqların sayının artırılmasını, çünki bu il 100 nəfər ilkin olaraq burada bir baxdıq, müzakirə elədik ki, görək bu hərbi hissədə necə alınar. Silahlarla, avtomobil texnikalarla, digər ləvazimatlarla tanış oldular və hərbinin sizlərinə yaxınlığını yerləndirir. Biz bunun üçün çox şadıq və gələcəkdə belə tədbirlərin daha da inkişaf etdirilməsinə özümüzdə fərəh duyuruq ki, bu işləri biz qarşısında layiqincə gələk. Düşərgə müddətində müxtəlif sahələr üzrə fərqlənən yeniyetmələrə, eləcə də şagirdləri hərbi sahəyə hazırlamaqda birbaşa əməyi olan hərbi hissə komandirinə, Cəbrayıl Hüseynli və Müdafiə Nazirliyinin kubok və hədiyələri təqdim edildi.